Mələklər 3 yerdə ağlayar. Sayıram. 1. Elə ki, bir nəfər elm üçün gedib bir yerə. Təhsil almağa, oxuyur. Gəlib insanlara hidayət edəcək. Orada dünyasını dəyişsə qərib yerdə mələklər onu ağlayar. Bu 1. 2. Bir ailəyə Allah gec övladı verər, gec. Övladı verəndən sonra olan da bir arzusu olar. Bunu böyüdək, ondan sonra bir dənə oğuldur da məsələn deyək. Bunu böyüdək, sonra bu bizim cənazəmizi aparsın. Bizi bu dəfn eləyər. Hələ baxanda onu fikirləşirlər. Birdən əcəldir, gəldi, yaxaladı, uşağı apardı. Onlardan qabaq. Orada mələklər ağlayar. O anaya, o ataya. Bu 2. 3 də budur. Bir nəfər yetim ola. Anasını itirə məsələn. Yetimdir. Buna dayı ayrılıb. Hədisdir ya. Dayı ayrılıb. Gecənin bir aləmi birdən bu uşağa oyana ağlıya. Uşaqdır da. Ağlıya gedə anası yatan otağa. Hələ elə bilir anası sağdır. Amma ağlıya gedir. Birdən daya oyana qışqıra uşağın üstünə. Niyə ağlayırsan? Uşaq görər ki, ana deyil, başqasıdır. Orada sakitdir, yanıb baxar. O anda mələklər başlayar ağlamağa. Bu yetimin halına. Yəni, mələklər də o uşaq ki, məzlumdur ya, ona dözə bilmirlər. Mən deyərdim, Əli Əsğərin şəhadətində mələklər də ağladı. Ya Allah, ya Allah, ya Allah. Allahım, hacətlərimiz var, mən də siz də mənə dua eləyim, mən də sizə dua eləyirəm. Mən başlayıram zikri müsibəti deməyə. İlahi, mən danışdığım bu zikri müsibət bilirəm ağan, ağa imamı zamanı narahat eləyəcək. Amma özləri istəyiblər danışıram. Ağacan, ya sahibəl əsri və zaman adın gəldi. Bir özün də bizim bu balaca məclisə nəzər elə. Ağacan, bir gözücü bizə bax ki lan. Burada səni sevənlər var, elə oturublar, elə hey gecə vaxtı qalxarlar, adını çəkərlər, deyərlər, İmam-ı Zaman sənə çox istəyirik. Ağacan, birdən sən məclisimizə gəlsən, qalxarıq, əlindən öpərik, ayaqlarından öpərik. Ağacan, indi sən hardasan bilmirəm. Ya sahibəl əsri və zaman, hardasan mən bilmirəm. İşte birdən əgər Cəddün Hüseynin qəbrinin kənarında olsun, bizim salamımızı İmam Hüseynə çatdır yine.